Şabranın Uzunboyat kəndindəyik. Bu kənd vətən torpaqlarımızın müdafiəsi yolunda aparılan müqəddəs savaşlarda 7 şəhid qəhrəman verib. Onlardan 4-ü 1-ci Qarabağ savaşında, 3-ü isə 44 günlük vətən müharibəsində vətən torpaqlarımızın azadlığı uğrunda canından və qanından keçərək şəhidlik zirvəsinə ucalıblar. Bugün doğum günündə sizlərə haqqında bəhs eləyəcəyimiz şəhid qəhrəmanımız Ağababa Abbasov sentyabrın 30-unda doğulub boya başa çatdığı Uzunboyat kənd qəbirstanlığında torpağa qovuşub. Şabran rayonunun Uzunboyat kəndində 7 vətən müharibəsi qəhrəmanı kənd sakinləri tərəfindən daim ehtiramla xatırlanır. Şəhid qəhrəmanlar sırasından Ağabala Abbasovun doğum günündə bu yaşayış məntəqəsi şərafət libasını geymişdi. Ailə üzvləri ilə söhbətimizdə şəhid adının şərafətliyindən, övladın vətən torpaqlarının azadlığı uğrunda candan keçməsinin qürurundan bəhs edildi. Şu özü sevi gitmişti de. Düşmüş keşfede, keşfetçi de kimi gitti vuruştu, şehit oldu. Ne diyeyim ona? Mektep okuyordu, mektebi yarımçık koydu gitti. Özü sevgiydi, öyle de oldu. Ben istemezdim ki balamın ad gününde böyle danışam. Yine de evladımla gurur duyuram. Yani bir balamın sesin vətən uğrunda qəhrəmancasına həlak olub. Mən heç vaxt inanmıram. Mən balamı elə ölüncə gözləyəcəm. Elə bilirəm, elə balam sağdır. Mən onu ölü kimi xatırlaya bilmirəm. Mən elə onu elə gözləyirəm ki, elə bir gələcək. Bütün şəhid analarına, şəhid valideynlərinə, hamısına səbir diləyirəm. Şəhid qəhrəmanımız Ağababa Abbasov 2002-ci ilin 14 mart təvəllüdlüdür. 2020-ci ilin 8 may tarixindən başlayan hərbçi yolu sentyabrın 29-unda Füzuli rayonu uğrunda gedən döyüşlərdə qəhrəman kimi bitib. Vətən uğrunda və Füzuli rayonun azadlığı uğrunda medalları ilə təltif olunub. Qəhrəmanımızın şərafətli əməli indi bacı və qardaşının xoş duyğularında dolaşır. Tamam, başqa bir insan idi. Yaşı az olsaydı da, amma yaşından da böyük idi. İnanmaram, üzdü. Uşaqlığında necə idi? Həm nadinçliydi, nadinçlik idi. Özellik idi. Ağlam uşaqlı işlətmirdi, istəsəydi. Böyük idi, çox. Tamam, fərqli bir insan idi. Yaşda məndən aşağı idi. Amma belə bəlxanda çox hündür-mündür. Boylu buxunu bir idi. Bizim anlasan ki, inanmağa bir gram gelmir. Yuxu deyilən şey nədir ki, yuxuları da görə bilmirəm. Bir şəhid bacısı kimi qardaş yoxluğunu çəkmək o qədər ağır bir yükdür ki, inanılmazdı. Mən həmişə qardaşlarımla o qədər çox istəyirdim. Onlara mən o qədər bağlıydım ki, həmişə də fəxr eləmişəm. Düzdür, yenə də mən iki qardaşım var. Düzdür, biri yanımda, biri cənnətdədir. Bu mənim üçün o qədər çətindir, o qədər sözlərim hamısı acizdir, ürəyimdə hamısı dolu. Ağabadan yaş fərqimiz olsa da bizim, amma özünü həmişə bizə tay tutmuşdu. Bizdən dəyərdi, bizdən gülərdi, o yaş fərqimiz bilinməzdi. Keçən il onun 18 yaşını o qədər bir sevinclə keçirtdi. Heç inanmazdım ki mən. 19 yaşını mən o cənnətdə keçirtəcəm. Mən onu qəbir üstündə onu təbrik edəcəm. Bəli, şəhidlər ölməz, vətən bölünməz. Bugün vətən torpaqlarımızın ərazi bütövlüyünü təmin edən şəhid qəhrəmanlarımız dövlətimiz və xalqımız üçün unudulmaz və yaddan çıxmazdılar. Həmçinin də Ağbala Abbasov və Şabranın Uzunboyat kəndinin 7 şəhid qəhrəmanı. Əlövsət Sadıq Əlhaciyev bugün informasiya proqramı üçün. Unuta bilər mi məgər bir gün bitəcək bu kədər, vətənə layiqsən əsgər.